Ağlı başında olan insan revanş haqqında düşünməz. Erməni ordusu indi elə bir vəziyyətdədir ki, bunu reallaşdırmaq iqtidarında deyil. Ermənistanın eks-prezidenti Robert Koçaryan Rusiyanın birinci kanalında yayımlanan Pozner verilişinə müsahibəsində belə deyib. Verilişin müəllifinin sabiq prezidentə ünvanladığı sualların xeyli hissəsi Ermənistanın Dağlıq Qarabağdakı məğlubiyyəti ilə bağlı olub. Müharibədəki ağır məğlubiyyət, cəmiyyətin psixoloji çöküşü və ikiləşməsi, fikir ayrılıqları, parçalanması, dərin təlatümlər, iqtisadiyyatdakı və idarə etmədəki problemlərdən bəhs edən Koçaryan ölkədəki mövcud vəziyyəti belə xarakterizə edib. Robert Koçaryan verdiyi müsahibədə reallıqdan xeyli uzaq, təxribat xarakterli açıqlamaları ilə diqqət çəkib. O hesab edir ki, nəqliyyat xətlərinin açılması və Türkiyə ilə münasibətlərin normallaşması Ermənistanın qəsbi ilə yekunlaşacaq. 10 noyabr bəyanatının tətbiq edilməməsi üçün ciddi cəhdlə çalışan Robert Koçaryan bununla da Ermənistanda revanşizmi alovlandırmağa çalışır. O bu cür uğursuz addımla rəsmi Moskvanın və Vladimir Putinin mövqeyinə zidd təbliğat aparır. Ermənistan kasıb ölkədir, kiçik ölkədir. Birinci növbədə bizə lazımdır, Azərbaycana, Türkiyə və Türk dünyasına lazımdır ki, Zəngəzur üzərindən kommunikasiya xəttləri açılsın. Ermənistan da bundan yararlana bilər. İzolyasiyadan çıxacaq və əməkdaşlıq formatı başlayacaq, müharibə riski azalacaq. Amma Koçaryana görünür ki, bunlar lazım deyil. O keçmiş reytingini qazanmaq üçün müharibələrə ehtiyac var. Amma hansı halı ilə müharibə edəcək? Onu da etiraf edir ki, suala cavab olaraq ki, indiki halda Ermənistan müharibə edə bilməz. Amma güya indiki anlaşma da ədalətli deyil. İkinci Qarabağ müharibəsinin səbəblərini təhlil edən eks-prezident bugünkü sülhü ədalətsiz hesab edərək, Ermənistanın baş naziri Nikol Paşinyanın yürütdüyü siyasəti kəskin tənqid edib. Politolog Elxan Şahinoğlu hesab edir ki, onun 1992-93-cü illərdəki dırnaqarası uğurunu Azərbaycan ordusu darmadağın etdiyinə görə bu cür köhnəlmiş fikirlər səsləndirir. Robert Koçaryan birinci Qarabağ müharibəsinin qaliblərindən dırnaqarası sayılırdı. Bu dırnaqarası qələbə soyqırımlar üzərində özünə reyting formalaşdırmışdı. Əvvəlcə 90-cı illərin ortalarında Ermənistan baş naziri təyin olundu, sonra Levonter Petrosyan devrilərək prezident oldu. Amma Azərbaycan ordusu möhtəşəm qələbə ilə onun bütün bu üstünlüklərin üstündən xətt çəkdi. Birinci Qarabağ qələbəsi, dırnaqarası qələbəsi artıq yoxdur. Azərbaycan ordusu əraziləri geri aldı. Ona görə Koçaryan da bugün Ermənistanda elə böyük reytingi yoxdur. Özü də əvvəl də hakimiyyətdə olduğu illərdə də korrupsiyaya bulaşmışdı. Yəni artıq müharibə bölgədə mümkün deyil. Azərbaycan öz sözünü dedi. Əgər təxribatlar eləsə dəmir yumruq əməliyyatımızı yenidən davam etdirib yerdə qalan hədəflərimizə də çata bilər. Bunu Koçaryan da əslində anlayır. Amma həzm edə bilmir Azərbaycan qələbəsini. Bu aşkardır. Hətta o müsahibəsində Rusiya prezidentinin oktyabrın 19-unda məlum təklifinə də toxunub. Bildirib ki, müharibəni tamamilə başqa səpkidə dayandırmaq imkanı da vardı. Amma Ermənistanın baş naziri belə bir qərarı qəbul etmək məsuliyyətini öz üzərinə götürmədi. Halbuki Ermənistanın baş qərargahının yazılı raportu da vardı ki, biz müharibəni uduzuruq. Nəticədə oktyabrın 19-unda itirə biləcəyimizdən də 10 dəfə çox itirdik, deyən Robert Koçaryan bu fikirləri səsləndirməklə Rusiyanın dəstəyini qazanmağa çalışır. Keçmiş Xarici İşlər Naziri Tofiq Zülfüqarov bu fikirdədir. Özünü tərifləmək və rəqibləri pisləmək kimi taktikası götürülür. Axı, o özü Miasum dırnaqarası layihənin əsas oyunçulardan biri idi. Amma biz görmədik ki, bu layihəyə hansısa şəkildə mövqeyini ya da orada iştirakını tənqid eləsin. Və çox təəccüblüdür ki, Rusiya məhz bunu dəstəkləməyə qərara gəlib. Ya da oradan da Ermənistanda formalaşan o qərb yönlü istəklər, fikirlər o qədər güclüdür ki, hətta müxalifətin arasında da hansısa Rusiya yönlü bir siyasətçi tapıb və ona dəstək vermək çətinlik çəkiblər. Və məhz ona görə Koçaryana məcburən seçim ediblər. İndi isə seçim Koçaryana düşüb. Məsələ görə Ermənistana bir növ ismarıçdır ki, Rusiya bu adama dəstək verəcəkdir. Koçaryan hakimiyyətə gəlmək üçün Rusiyanın dəstəyini qazanmaq cəhdini özü də dolayısıyla etiraf edir. Bu il iyunun 20-sində Ermənistanda keçirilməsi planlaşdırılan erkən parlament seçkilərində iştirak edərək Nikol Paşinyanla rəqabət aparacaq. 10 il ölkəyə rəhbərlik etmişəm, ancaq tərəfsizəm.
deyən eks-prezidentin Ermənistandakı seçki qabağı kampaniyaya Rusiyadan başlaması bu baxımdan təsadüfi deyil. Müharibə cinayetkarı olan Koçaryan özünü dırnaqarası siyasi diyalog tərəfdarı kimi yeni siyasi cilddə təqdim etməyə çalışsa da, heç bir uğura nail ola bilməyəcək, çünki o bugün Ermənistan cəmiyyətində heç bir nüfuza sahib deyil.